Xancəndindəki separatçı terrorçuların rəhbəri Arayi Karutunyan Qarabağda Azərbaycanın nəzarətinin bərpa ediləcəyi ilə reallıq ilə barışır. Turkustan az xəbər verir ki, bu barədə Raparak nəşri yazıb. Nəşrin məqaləsində bildirilir ki, Nikol Paşinyan və Arutunyan bu məsələdə artıq razılaşıblar. 2 gün əvvəl təhlükəsizlik şurasının geniş iclasında Arutyun yan bildirib ki, Azərbaycanla sülh sazişinin imzalanmasının alternativi yoxdur. Lakin qeyd edib ki, Nikol Qarabağın qalması üçün hər şeyi edəcəyinə söz verib. Sülh müqaviləsinin də statusa heç bir addiyatı yoxdur. Nəşir yazır Məqalədə iddia olunur ki, Paşinyanın statusdan imtina etməsindən sonra Arayı Kartunyan etiraz etsə də, Ermənistan MTX-ın sədri Armen Abazyan Xankəndiyə gələrək ona yeni reallıqları başa salıb. Nəşr yazır ki, Azərbaycan sülh müqaviləsi imzalandıqdan sonra Arutyunyan Xankəndini tərk edə bilər.